Salam olsun. Hörmətli həmvətənlərim, azərbaycanlılar. Hər vaxtınız xeyir olsun. Sizi bir daha Amsterdam şəhərindən salamlayıram. Və bugün canlı yayımımız əsasən Azərbaycanda bu gecə və keçən həftə baş verən özbaşınalıqlarla bağlıdır. Ha. Çox artıq dərəcədə xahiş edirəm. Canlı yayımımızı paylaşın, çok maraqlı olacak. İndicə polis gelmiştir, iki nəfər gelmiştir. Özdə polisler yani yerli Hollandiyalı değildiler. Bilirsiniz ki Hollandiyada artık en mühüm vəzifələrdə belə şəhərlərin merləri belə ərəblər, türklər, siyasətdə olanlar, parlamentdə olanlar yani xarici vətəndaşlar, ruslar hər yerdə. Hatta Amerika'da demonstrasiyada polisin kolundaki döymeni gördünüz. Kiril əlifbasıyla yazılmıştı ki Rusya, Rusya yazılmıştı. Yani Avrupa'da ve Qərb'de artık kimin hansı vəzifəni tutacağı bir o kadar mühüm rol oynamır. Yeter ki devletin kanunları şah olsun ve her bir vətəndaş prezidentten, başnazirden tutmuş küçük bir vətəndaşa qədər, yani balaca bir işlə məşğul olan vətəndaşa qədər herkes kanunlara tabe olmalıdır. Ve o polis məndən soruşdu, bir 10 dəqiqə danışdı, canlı yayıma çıxmamışdan qabaq gəlmişdi. Elə burada, bax bu meydanda durmuşdular, bax burada. Məni gördülər, mən bu plakatı astım, yaxınlaşdılar mənə və dedilər ki, niyə bu plakatı bu butkadan asmışsan? Dedim ki, mən bu plakatı bu butkadan, yani bu kioskdan asmağımla kiməsə mane mi oluram? Ya bu butka sahibinə mi mane oluram? Çünkü bu plakatın altında nə pəncərə var, nə qapı var, nə də ki burada fikir verin, bak belə bir taxta. Yani mən heç kimə mane olmuram. Bunu burada asmaqda da məqsədim odur ki, ətraf insanlar tez bir zamanda görsünlər ki, mən nə ilə məşğulam. İkinci sualı verdiler mənə ki, bəs sən niyə bunları baş aşağı asmışsan? Dedim ki, mən bunları bugün niyə baş aşağı asmışam? Çünki bunlar üçün böyük şərəf olar başı yuxarı durmaq. Bunlar Azərbaycan xalqına və Azərbaycana o qədər düşmənçilik, o qədər xəyanət, o qədər ziyan vurublar ki, düşmənçilik ediblər ki, bunların artıq portretleri, şekilleri belə dik durmağı bunların bunlar üçün büyük bir şeref olardı. Ve ona göre de ben bunları baş aşağı artmışam. Polis bilirsiniz mi mənə nə dedi? Polis mənə dedi ki, mən kolegamla oturup maşında həmin sözü deyirdim. Biri Marakkanıdır, biri de Asiyalıydı. Ola bilərdi ki, İndoneziyalı ya Malezyalı olardı. Deyir, mən ona bunu dedim ki, dostuma, bu ərəb dedi, dedi bizdə də belə bir qanun var. Hər hansı bir şərəfsizliyi öz xalqına qarşı edən Qaddafi, Saddam, nə bilim Mübarək, nə bilim Əsəd ayağı aşağı, yəni ayağı yuxarı baş aşağı olmalıdır xalq qarşısında və ayaqqabı ilə döyülməlidir onların başına. Və düz də çıxdı, onlar mənim sənətimə də baxdılar, həmin adımı vuran kimi, bir dəqiqə keçirəm bu... Hemen adımı vuran kimi bunlar, benim adım çıxdı orada, dediler bəli, sən artık dünya şöhretli tanınmış adamsan, Azerbaycan hakimiyyeti seni Interpol'a verib ve Azerbaycan hakimiyyeti senin arxanca Avropaya ve başka qərb ölkələrinə, xarici ölkələrə həddindən artık çok, polis bunu mənə deyir, həddindən artık çok agent göndərib. Ve mənə sağ ol dediler, dediler ki, sən doğrudan da fəxrli vətəndaşsan, qürur duyuruq səninlə və çıxdılar, getdilər, sağ olsun. Bax, fikir verirsiniz, bu meydanda mən təkəm. İndi gələk bugün Azərbaycanda həftə sonu evdə qal və o evdə qalmayanlara qarşı Azərbaycan dövlətinin polisi və qanunvericiliyi tərəfindən İlham və Mehriban Əliyevlər sülaləsi tərəfindən verilən əmirlərə əsasən Azərbaycan vətəndaşlarına qarşı
Almanya faşistlerinin, SS'çilerin, Gestapo'nun Yahudilere karşı ettiği aynı çistka, temizleme işi gelir. Ben buna ancak temizleme işi diyerim. Bir de onu diyeyim ki Şakir'le ben çıkacağım. Şakir üzürlü say, canlı yayımı çıkmamıştan kabak seni tag eleyebilmedim. Ama geldikte haber ile birlikte çıkacağız canlı yayıma. Yani benim size çattırmağım bugün odur ki bugün Azerbaycan'da çistka işi gedir ve Azerbaycan'ın temiz, mağrur, yani böyle gururlu vatandaşlarını tuturlar, cezalandırırlar, cerme edirlər ve bunu da biz gösteririk bütün canlı yayımlarımızda. Mesela için İlham Əliyevin Gobu Parkı adlı 1-2-3 komplekslerinde ev dikib Azerbaycan büdcəsini talan edib qaçqınlara ev dikirəm, nə bilim, o büdcəni dağıdıb qaçqınları başqa vətəndaşlar qarşısında gözdən salmaq ki prezident bunlara necə qayğı göstərir, dövlət bunlara necə qayğı göstərir və hər hansı bir gədə-güdənin açıq şəkildə çıxıb qaçqınları, şəhidləri, şəhid ailələrini təhqir etməsi və cəzasız qalması və bunu da Azərbaycan xalqı durmadan tirajlaması bir daha onu göstərir ki İlham Əliyev plan qurur Azərbaycanda süni şəkildə inqilab yaradacaq. Yəni inqilaba süni şərait yaradır və bu inqilabda çox başlar gedəcək. Əgər bunların planı tutsa, mən son 2-3 ayda İlham Əliyev və Mehriban Əliyevanın bu sülalənin apardığı anti-milli, anti-human, anti-Azərbaycan terroru ancaq bir şeylə əlaqələndirirəm ki, planlı şəkildə bu əlaltı tulalarını da töküblər çöllərə, hamısı güya olub anti-hakimiyyət, amma İlham Əliyevə dəymirlər, hamısı nazirləri vururlar, nə bilim, icra başçılarına, generallara, Qarabağ istəyirlər, hər şey eləyirlər, amma hakim ailə ilə işiniz olmasın. Bu onu göstərir ki, İlham Əliyev və onun ətrafındakı bu quldurlar süni inqilab təşkil edirlər. Azərbaycanda süni inqilab şəraiti yaradırlar. Fikir verirsinizsə, o bir atalar misalı var. Deyirlər ki, it dəridən əl çəkdi, dəri itdən əl çəkmədi. Bütün, sorry. İki film mesela for, it's a selfie. İt dəridən əl çəkdi, dəri itdən əl çəkmədi. Bunun mənasını sizə başa salım, bilməyənlər bilsin, gənclər ola bilər ki, bu misalı bilmirlər. Yəni, itin qabağına bir dəri atırlar, it başlayır bunu dartışdırmağa, sonra bu dəri keçir itin başına, beləsinə də, yəni başına keçir, it ha çalışır ki, bu dəridən azad olunsun, amma oluna bilmir. Ona görə də atalar misalı çəkiblər ki, o nala mıxa vırmaq söhbəti də var. Deyir ki, nala mıxa vırma. Yəni, bu misallar hamısı gənclər bilməlidirlər. İndi İlham Əliyevin və onun ətrafındakı bu quldur sülalələrin, oliqarxların kimləri ki vurmursa, kimlərə ki ümid edirsə, Vasif Talıbovdu, Kəmaləddin Heydərovdu, nə bilim, sonra Mədəd Quliyevdi, bax bu quldur klanlar, bu qan içən klanlar Akif Çovdarovu elə belə buraxmadı çölə. Bu yaxınlarda görəcəksiniz ki, amnistiya verəcək bütün cinayətkarları, cinayətkar olmayanlar qalacaq içəridə, bütün cinayətkarları buraxacaq çölə. Bu hadisə baş verib 1953-cü ildə Beriya, Stalin öləndən sonra belə bir amnistiya elan etmişdi və bütün cinayətkarları buraxmışdılar Sovet İttifaqında çölə və sadə xalqları terror edirdilər. İlham Əliyev bugün bu gedişlə, bu hərəkətləri ilə həftənin sonu insanları içəri tıxmaq və çölə çıxanların hamısını tutmaq, o çölə çıxanlar kimlərdilər? Cəsarətli insanlar, qorxmaz insanlar və üstünə də özdə polis maşını ilə çoxu gəlmir aparmağa. Qara maşınlarda, nə bilim, bu bir terror əməliyyatıdır. Həmin o cəsarətli vətəndaşları, o bizim lori dildə desək, kişi kimi vətəndaşları tutub içəri basmaq və süni inqilab təşkil edib, ola bilər ki, nə Mehriban, nə İlham özü gəlməyəcək hakimiyyətə. Bunlar elə bir figur çıxardacaqlar ortalığa ki, öz sosial mediaları tərəfindən, televiziyalar tərəfindən elə reklam edəcəklər ki, hamı ona peyğəmbər kimi baxacaq. Amma bu İlham Əliyevin və Mehriban Əliyevanın hakimiyyətlərinin davamı başqa formada olacaq. Bunlar hələ
açıq xalqa da çıxıb deyərlər ki, bunlar müxalifətdirlər. Və müxalifətçilər də hamısı bunlarla birləşməyə cəmaatı çağıracaqlar ki, gəlin xalq birləşsin, bu süni inqilab nəticəsində hakimiyyəti ələ keçirən kimsə olsa ona qarşı mübarizə aparırlar. Yəni belə-belə fırıldaqlar qurur İlham Əliyev. O mən it deyirəm, dəridən əl çəkdi, dəri itdən əl çəkmədi misalını niyə çəkirəm? Bütün dünya koronavirus pandemiyasına qarşı mübarizəyə başladı. Bütün ölkələr özün total lockdown elədilər, yəni bağladılar, lockout elədilər. Bağladılar, heç kim gələ bilməz, gedə bilməz. Azərbaycanda indi başlayır bu hələ. Demək, bunlar o qədər debildilər ki, o qədər axmaqdılar ki, bunlar baxdılar başqa ölkələrə öz məkirli planlarını, öz məkirli, necə deyərlər, xislətli işlərini həyata keçirmək üçün bu yola əl atdılar. Və bu yola əl atmaqlarında da fikir verin, nə baş verdi? Şakir, burada mısan mı Şakir? Saat neçə oldu? Canlı yayımımızı çoxlu-çoxlu paylaşın. Bu canlı yayımımız çox vacibdir. Sizə elə informasiyalar verəcəm ki, doğrudan da biləcəksiniz ki, bu İlham Əliyev deyilən KGB sukası Heydər Əliyevin oğlu, bəli, bəli. Aranı necə qatışdırırlar? İndi ortalığa atıblar yenə 4 iyun Gəncə qiyamı söhbətin öz adamları tərəfindən biri bunu deyir, biri onu deyir. Xalqın o hadisələrlə maraqlı olan hissəsini, kütləni o tərəfə çəksinlər, cəmaatın başı qarışsın ora, İlham Əliyev belə alçaqlıqları ilə davam etsin və süni inqilaba şəraiti daha mükəmməl yarada bilsin, mümbit şərait yaratsın, poçva deyirlər ona, poçva yaratsın və bunun üzərində gedirlər bunlar, süni inqilab şəraiti yaradırlar. Məsəl üçün, bu inqilab baş tutandan sonra, bu inqilabda çoxları çıxıb inqilabçılar deyəcəklər, onun adıyla insanları öldürə bilərlər, nə bilim, gülləyə verə bilərlər, xarici dövlətlərin, əsasən də Avropa, Amerikanın qarşısında o insanların 100 cür ad qoya bilərlər, anti-human, terrorist, nə bilim nə, belə şeylər, amma biz imkan verməməliyik ki, bunlar o süni inqilab şəraitini yaratsınlar, Azərbaycan xalqını aldatsınlar. Bu öz yəni. Demək, bütün dünya bu pandemiyaya qarşı mübarizə aparırdı. Nə bilim, bağlayırdı, açırdı, pullar verirdi, neynirdi. Bu dongili, bu bambılı İlham Əliyev çıxdı, sırası bir dənə fond açdı. Və o fonda başladı Azərbaycanın nə varı dövləti var yığmağa, özü üçün. Və bilirdi ki, neftin qiyməti ölüb, neftin qiyməti yoxdur. Çaqqal variantı işlətdi və bu minvalla öz bankına, öz hesabına çoxlu pul yığdı və o 190 manat da xalqa çatmadı. Hələ mən bir insan görmədim ki, deyə ki, mən 190 manat almışam. Özdə niyə 190 manat, niyə 200 manat yox? Orada büdcədən onlar 200-220 manat siliblər və o 30 manatı cibinə həmən qoyub İlham Əliyev. Həmin, o 190 manat odur və o 190 manatı da ki, onun o quldur məmurları öz qohum əqrəbalarına, öz ətraflarına, öz kəndçilərinə, nə bilim, əlləri çatan insanlara yazdılar. Bunun da çoxlu fəsadları çıxdı ortalığa, çoxlu fırıldaqlar çıxdı ortalığa. İndi İlham Əliyev bu weekend insanları içəridə qalmağa məcbur etməkdə məqsədi nə idi? 5-ci gün dükanlarda, supermarketlərdə olan ajatajı gördünüz. Yəni qalmaqalları, qırğınları gördünüz. Bu supermarketlər kimindir? Şakir, burada mısanmı Şakir? Bu supermarketlər kimindir? Həbib Müntəzir dünənləri bir araşdırma paylaşmışdı. Supermarketlərin hamısı hakim ailənin, yəni İlham Mehriban və onun qızlarının, Vasif Talıbovun, Kamaləddin Heydərovun və başqa 2-3 dənə bunlara ən yaxın olan klanlarındır. Demək, pullar kimlərin əlində toplaşır? Yenə bunların əllərində toplaşır. Və o çörək söhbəti də necədir? Skladda qalan qurtlamış unları bu saati, nə qədər ki skladda qurtlamış un qalıb, nə vaxtı keçmiş ərzaq məhsulları qalıb, hamısını sıradılar həmin o 4-cü, 5-ci gün cəmaata. Cəmaat anlamadı ki, 2 gün ərzində sən gündə bir dəfə də çörək yesən, gündə bir dəfə də yemək yesən, sənə heç nə olmaz. Əslində, mədən üçün xeyirli olar. Su iç, bir də az yemək ye. Amma insanlar neynədi? Çünki insanları manipulasiya etməyi İlham Əliyev və onun ailəsi bacarır. Onlar Heydər Əliyevin sülaləsidir. Heydər Əliyev
ise o KGB agenti, KGB generalı 14-15 yaşından ona öğretmiştiler Azerbaycan halkının karakterin, Azerbaycançılığı, halkı nece idare etmek lazımdır. O da öz aile üzvilerine onun hamısını bırakıp gedip kağız üzerinde ve Azerbaycan halkı neynedi? Dükkanlarda ne var hamısını almaya başladı. Fikir verin ki 3 ay bundan qabaq Amerika'da, Qərb ölkələrinde tuvalet kağızı zarafatı vardı, tuvalet kağızı ajotajı vardı. Produktat, ora bura hamısını alırdılar. İnsan eyni şeyi bu 3 aydan sonra etti. Ve bildi ki neftin kıymeti ölüp insanları necə soya bilər bu minvalla. İnsanlara produkt, vaxtı keçmiş produkt ve vaxtı keçmiş undan hazırlanmış çörəkləri satmaq olar. Ve insanlar da bunu uddular. Bunu kabul ettiler insanlar ve gördünüz neler baş verdi. Ve bu gece hemen o Gobu Parkı deyilen 1-2-3 kompleksinde mecburi köçkünler artık küçelere akışıplar, polislerin üstüne akışıplar. Yaxşı, okey, evinde ol. Sen çıkıp bir insan evinden düşüp ya evinin kırışasında oturupsa bunun mənası nedir? Sen mecburi olarak insanları terör ederek evine basırsan, yaxşı, tutup aparmak nedir? Ve sen gözlemirsen mi ki, Mehmet Araz'ın yaxşı bir şiiri var, axırıncı kupletini size diyeceğim, sonra, daha sonra olmur. Sonra qara tufan olur. Sonra qullar dünyasının intiqamı yaman olur. İlham Əliyev, sen neye güvenip bu Azerbaycan halkını bu kadar terör edip aşağılayırsan? Şakir geldin mi Şakir? Diyen bir dakika. Ha, gönderirim Şakir, bir dakika. Ha. Şakir göndermişim axı elə bir sənə şey. Ha, bir dakika gönderdim. Şu. Gönderdim Şakir sənə şey. Özür istəyirəm. Ha, bir dəqiqə. Ha, əlavə edirəm. Canlı yayımımızı paylaşmağı unutmayın. Şakiri də əlavə edəcəm. Bir gəncimiz kimi Yaşar buradadır. Bayramov, xahiş edirəm. Yaşar, çıxa bilmirsən sən, sənin telefonunda canlı yayıma çıxmaq problemi var. Amma Şakir, nə oldu? Sən niyə çıxmırsan? Ha, yani ben indi göre Şakir'den bir haber gelecek mi kardeşimiz Şakir'de? Yani sizi güzel halkım, 1000 nefer bu dakika bizi canlı yayımda izliyor. Xahiş ederim canlı yayımımızı paylaşın. Ben size bugün mühim hadiselerle bağlı, son bir haftada baş veren hadiselerle bağlı biraz ipucu vermek istiyorum. Bu hadiselerin arkasında neler ve kimler yatır? Şakir neyin ya indi sen şey eləyirəm gəlmir axı, əlavə eləyirəm. Göndərmişəm sənə canlı yayıma. Şakir bax göndərmişəm qardaş. Alınmır. Şakir neysə alınmır. Canlı yayımımızı paylaşmayı unutmayın. Size xahiş edirəm. Ve ben bugün yine Amsterdam şehrindeyim. Ve benden çok insanlar soruşurlar ki Hollanda'da necədir? Almanya'da necədir? Ya kardeşim, ben Orduxan Teymurxan belki 10.000 video ve binlerle canlı yayımlar etmişim. Avropadan, dünyanın her yerinden. Her bir hadiseyle bağlı, her bir işle bağlı sizi ben... Göz açım videosu vermişim ki vəziyyət necədir? Baxın, fikir verin. Hollandiyada da qaydalar eynidir. Hər kəs
bu pandemiye virüsünün olduğunu kabul edir. Kim kabul etmir öz işidir. Ama devlet insanları terör ederek evinde otur söhbeti, diğer evinde kal. Maksimum insanlarla az kontakta ol. Kütlevi şekilde demonstrasyalar etme. Ama fikir verin ki geçen haftanın birinci günü Dam meydanında minlerle insan akıştı geldi. Rasizme karşı mitinge toplaştılar. Rasizme karşı mitinge toplaştılar. Ama bugün diskusyalar gelir. Daxili İşler Naziri ile Amsterdam'ın meri Femke Halsema ile sporları düşüb, mübahiseleri düşüb. İndi kimin günahıydı, icazə verirdiler. Məsəl üçün, hər hansı bir merin, mer icazə vermişdi. Amma mer bu icazəni əlaqələndirir Daxili İşler Nazirliyi ile, polisle. Ve polis de buna icazə verir. Ve insanların bu kadar çok geleceğini gözlemirler. İndi birbirine, birbiriyle mübahise edirlər. Ve bu heç de bir problem değil. Bunu halledecekler. Ama fikir verin ki bugün küçede insanlar istediğini edir. Ama bir şartla başkalarına mane olmurlar. Başkalarının azatlığını almak senin azatlığa nail olmağın değil. Sen bunu bil ki sen özünü azat hissedirsen ise başkasının azatlığını, başkasının özgürlüğünü aşağılayarak, tehkir ederek, onun elinden alarak bu mümkün değil. Her bir şahsın azatlığı var. Devletin de vatandaşları karşısında öhdəlikləri var. Devlet evde kal aksiyasını, sen 5 günü işleyeceksen hafta sonu evde kal nedir? Bunu neyle əlaqələndirirlər? Ve evde kalmayan insanları da terör edip cezalandırmak da nedir? Bak bunu ben anlamıyorum. Xahiş edirəm canlı yayınımızı paylaşın. 900 nəfər baxır, 1000 nəfər baxır, 2000 nəfər baxır. Bunun əlaqəsi yoxdur. Size mən demək istəyirəm ki, bunun hamısı Azərbaycan xalqının nəbzini yoxlamaq, Azərbaycanlıları süni inqilaba çəkmək və fikir verin, yasamalda bir qaqaşı tutub aparmaq istəyir polis özdəki mülkü maşında, yəni dövlətin rəsmi Daxili İşlər Nazirliyinə məxsus maşını deyil, bir quldur maşını, bir bandit maşını, qara maşın, Land Rover. Sonra yazdılar ki, o maşın yanıb, amma mənə elə gəlir ki, o fals xəbərdir, yəni dezoydu. O maşın qara rəngdiydi, amma yanan maşın deyəsən ağ rəngdiydi. Ola bilsin ki, kraskası yandıqdan sonra ağ rəngə çevrilib, o maşına oxşamırdı. Tamam, başqa tipdə bir maşındır, yanan maşın. Və vətəndaşlarımız sağ olsun, öpürəm sizi. Evlərin üstündən zibil, butulka, daş, su, tuvaletten zirzibil, sidik, ne bileyim, kakaşka, her şeyi attılar o polislerin başına. Ve polisler kaçmağa mecbur oldu. Ve dünen hemen o Gobu Park 1, 2, 3'te hansısındaydı bilmirəm. Mecburi köçkünlere karşı polisler gruppavo şekilde, yani atriyat şeklinde baskılar edirdiler. Gece vaxtı insanlar evlerinde otursunlar, ya ne bileyim ne. Ve insanlar onlara çok agresif şekilde tepki verdiler ve gösterdiler ki Azerbaycanlıları siz istediğiniz kimi idare edebilmezsiniz. Bir daha tekrar ederim. Sonra, daha sonra olmur. Sonra qara tufan olur. Sonra qullar dünyasının intiqamı yaman olur. İlham Əliyev, ağlını başa yığ. Kaddafi, Mussolini, Çauşesku, Saddam Hüseyin, Mübarək, Əsəd. Bunların hamısı sənə dərs olmalıdır. Sən bundan bir dərs almalısın. Sən amma fırıldaq işlədib Azərbaycanda süni inqilab etmək istəyirsən və öz istədiyin tulanı hakimiyyətə gətirib, özün müxalifətə çəkilib və Azərbaycan xalqının bugün terror etdiyin gənclər kimi, bugün terror etdiyin insanlar kimi Azərbaycan xalqının qəddini qırmaq istəyirsən. Amma alınmayacaq. Bizim xalqımız Əliyalın Rus tanklarının üstü, sənin dədənin Heydər Əliyev KGB agentinin qurduğu Afyora var da, 20 yanvar Afyorası, Qarabağın ermənilərə satılmaq Afyorası, bu qurduğu Afyoralar, hakimiyyətə gəlmə Afyoraları olan vaxtda Azərbaycan xalqı Əliyalın, mən də içində olmaqla, qardaşlarımla, biz Rus şərəfsizinin tankının üstünə atılırdıq. Əliyalın, o desantniklərin üstünə, o Kalaşnikovu mənim burama diriyən desantniklərin, analarımız da görürdü, yalvarırdı ki oğlum seni öldürerler. Ama biz o tankların, o BTR'lerin, Bayavoy Maşina Desantnik'in üstüne atılırdı Uralların.
Bilenler bilirler, hatırlayanlar hatırlayırlar. Bibim oğlanları, bibim kızları, kardeşlerim, bunun hamısı bizde var. Yani biz bunu eden Azerbaycanlılar. Şimdi sen süni şekilde inkılap etmek istiyorsan, öz fırıldaklarını Azerbaycan halkının başında çıtladıp hakimiyetinin devamını mı istiyorsan, hayır yoktur. Bizde yerimeyecek o. Azerbaycan halkı mert halktır. Temkinli halktır ama seni dizleri altına alacaklar. Fırıldaklarını özüne sakla. Bu hafta sonu weekendi evde kal ve kalmayanlara da karşı ettiğin terör, ben bilmirəm nə terörüdür. Canlı yayımımızı paylaşmağı unutmayın. Şakir, yoksan kardeşim, yoksan qadan alım. Mən göndermişəm sənə. Bak burada yazılır Outnodig'in Holland dilində. Mən sənin adının karşısındakine basmışam ve ikinci şəraiti yaranı etmək üçün. İndi gör sən neyin yiyirsən. Elə bir vazmojnos yoxdur. 980 nəfər baxır canlı yayımımıza. Amsterdam şəhərindən sizi salamlayıram. Amsterdam cəmaatı koronavirus pandemiyasını necə keçirirlər və qaydalara, qanunlara necə riayət edirlər, onu da sizə göstərirəm. Və eyni zamanda da bu başı aşağı tərbiyəsiz ailənin Azərbaycan xalqını durmadan terror edən 30 ildir, ondan da öncə 25 il Heydər Əliyev KGB generalı, KGB tulası, KGB agenti etdiklərini davam etdirirlər. Və buna görə də Azərbaycan xalqı düşmənlərini uzaqda axtarmamalıdır. Sizə mən əminliklə deyirəm, sübutlar gətiririk. Siyasətçilər, nə bilim nələr, nələr, nələr bu misalları gətiririk ki, jurnalistler araştırırlar ki Heydər Əliyev Qarabağı satıp hakimiyyete gelmek için ve onun uğurlu siyasetini, bu anti-milli siyasetini, anti-Azerbaycan siyasetini, Ermeniperest siyasetini oğlu İlham Əliyev uğurlu şekilde hayata geçirir ve ona göre de biz bir halk olarak maşenlikleri demirəm. Maşenliklerin hamısı bunların etrafında birleşipler. Onlar birdiler. Bizim bunlarla birleşmeye halımız yoktur. Biz eğer bunlarla birleşerse Ermeni gelir doğrudan da oturar Gəncədə. Ve bütün bunları destekleyen İlham Əliyev yaxşıdır, etrafı pisti deyenler, ortalığa durmadan bu hakimiyet tarafından göbelek kimi çıkanlardan aralı durmalıyıq. Azerbaycan halkı hemreylik nümayiş ettirmelidir ve bu hemreyliğin neticesinde biz bu rejimi etrafıyla birlikte tarixin zibilliğine atmalıyıq. İlham Əliyevin süni şekilde yaradacağı inqilabı da karşısı alınmalıdır. O Azerbaycan'da özünü siyasetçi sayanlar, özünü ağırlı sayanlar, jurnalistler, ne bileyim yazarlar, neler neler, bunların o planını falş etmelidirler ve başlarına vurmalıdırlar. Tabi bunlarla diyaloga giderek hemen o süni inqilabda yer alıp sonra hakimiyete her hansı bir özlerine benzer donglini getirerek Azerbaycan halkını terör etmelerine imkan vermemeliyik. Bu iş buradaca bitmelidir. Əliyevlər sülaləsinin hakimiyet oyunu durmalıdır. Polisler gelip, yakin ki bu başka polislerdir. Benim canlı yayımımla bağlı. That is from me, o. That is from me. Net, ervas ik film yulimit. Ervas noktve polisi akhinden tebalas elkhilef. That is of course. Ik doe het elke zondag. Yeah. Ik ben politieke activist. Yeah. En als jullie willen, ik kan ook mijn identiteitsbewijs geven. En dan kan je in de computer zien dat ik doe het overal. Niet alleen maar in Nederland. Ja? Nee, is goed. Maar we moeten eerst met overleggen. Snap je wat ik bedoel? De eenmansdemonstratie is vrij. Ik heb al, ik weet het. Protest. Ja, dat is protest. Eenmans protest. En dat is ook. Klopt. Dat is de bedoeling. En dat ze kan kijken. En er was net twee politieagenten en ik heb het alles uitgelegd en dat was zo kort. En mag ik dan, dan verder gaan? En met de winkel is ook akkoord, omdat ik hier heel vaak hier geweest en de eigenaar weet het. En er is achter geen raam, geen deur. Dus dit is de achterkant. Dus daarom. İndi başka ilk film yüle niyet var. Türk sen mi? Ha, Türk müsün? Ha, polis. Ama biz kontrol etmemiz lazım. %100. Tamam. Problemi benim yok. Için hiç sorun yok. Değil. Benim için de bir sıkıntı yok. Evet, çünkü ben herkes beni tanıyır artık. Eyvallah. Ya.
polis kardeşimiz de Türktür, ben de Azerbaycanlıyım. Yani Türkiye Türküdür, polis de iştir. Ik heb net uitgelegd, er was ook twee Marokkaanse jongens, politie. En ik heb net uitgelegd. Şimdi anlattım herkese ki yani Hollanda'da poliste herkes çalışabilir. Düşünmeyin ki bu yabancıdır, bu çalışamaz. Burgemeester bile olur yabancılar. İstek olursa. Politike partij. Yani burgemeester de olabilir, mer de olabilir. İstek varsa senin karşında hiç kim duramaz. Benim protestimin de karşısını polis alamaz. Çünkü ben burada tek başına protest aksiyası geçiririm. Ve bu Azerbaycan'ın düşmanları Heydar Aliyev sülalesinin de Spane dokunu niye kafası aşağı tutmuşam? Çünkü onlara şeref vermek istemiyorum. Bu kadar yani. Polis indi benim kimliğimi yokluyor. Bu kadar. Ben polisi filme çekmek istemiyorum ama isteyebilirim. Çünkü iş başındadır adam. Evinde değil. Yani polisi de çekmiyorlar işe. Bu kadar. Ha, yani mesele burasındadır ki bugün Azerbaycan'da Aliyevler sülalesi, bunu çattırmak isterim ki bunu dəqiq bilin ki süni inqilab şəraiti yaratmakla məşğuldur. Siz fikir verirsiniz, denemeler gedir. Aç qaldıqda insanlar ne yiyirlər, çörəyə necə baskı edirlər, sonra küçədə əgər polis bir vətəndaşı tutub apararsa, başqa vətəndaşların ona necə baskısı olacaq, ya necə qəbul edəcəklər. Çünki indiyə qədər Qiyasın yazdığı bir status xoşuma gəldi. Deyir, indiyə qədər biz görmüşdük ki, küçədə protest edən müxalifətçilərə polis baskı edir və vətəndaşlar onlara qarışmırlar. Amma indi görürük ki, hər bir vətəndaş, o mənim atalar sözüm var, hamının qapısı döyüləcək. Görün, evinizin içinə qədər, deyirdim, ha, eşitmirdiniz. Evinizin içinə qədər, evinizin kırışasına kadar, podyezdinize kadar, kapınıza kadar gelir polis istediğini edir size. Bak onu ben deyirdim ki hamının kapısı döyülecek. Hemin polisin de kapısı döyülecek. Çünkü Azerbaycan halkı o bayağı deyirdim ha. Sonra kullar... Eyvallah. Teşekkürler canım. Teşekkür ederim. Sağ olun. Sizden önce iki polis vardı zaten. Onlar da... Beni herkes tanıyır ya. Ben Damplein'de de oluyorum. Hollanda'nın başka şehirlerinde, doğru. Sonra Almanya'da, Belçika'da, Amerika, Washington'da bile yapmışam bunu. Yani ya siz tek kişi burada tek kişi, olanı, ha. Tek kişilik olursa... Tek kişilik problemli. Yani yemek, protest... Du stemmin huf nit frag. Ne, huf nit. Ja, wait, wait. You talk netjes? Ja, natürlich, natürlich. Ik bemoei met niemand, ik val niet lastig. Ja, inderdaad. Dus ik probeer gewoon... De mensen hier in Nederland even wakker maken dat er probleem in Azerbeidzjan is. Als er burgeroorlog in Azerbeidzjan komt later, en dan mensen zeggen wij wisten helemaal niks over Azerbeidzjan. Azerbeidzjan'dan bir şey bilmiyordu ama ben şimdi diyeceğim ki biliyorsunuz. Çünkü ben her gün bunu yapıyordum. Size hatırlatıyordum ki Azerbeidzjan'da diktatura var. Yani bunun karşısını almamız lazım. Ha. Ha, yani polisler sağ olsunlar, yani buradadılar hala, fikir verin. Yüzlerini çekmek istemiyorum çünkü eğer bir şahs mene karşı hürmetle yanaşırsa, kim olur olsun, memur olsun, polis olsun, ya ne olur olsun, skuterine bak böyle gittiler. Ha, yani bunların hamısını, 1000 nəfər bizim izleyicimiz var bu saat. Ben bunların hamısını size niye gösteririm? Cemal Ali'nin bir güzel sözü var ki, Orduxan Avropanı çektiği videolarla, çok sayılı videolarla ele tanıdıb ki, hiç Avropaya gelmeden insanlar artık bilirler ki Avropada neler baş verir. Siz fikir verin ki insanlar serbest, polis serbest, taksiye yakınlaşır, hiç kim hiç kimi terör etmir. Yani sen evde kal, mecburiyetini insan, sen neyi etme istiyorsan. Yani bu günlerde Yasamal'da iki yaşayış bölgeler esasen de Qarabağdan məcburi köçkünlər üçün hazırladığı, o elə bilirdi, İlham Əliyev elə bilirdi ki, insanlara milyardları oğurlayıb, milyonlara ev tikəcək və onları o evə basacaq, insanlar da ona minnətdar olacaq. Sən onlara Qarabağlarını ver, ey bambılı İlham Əliyev, ay quldur İlham Əliyev, sən onlara Qarabağlarını ver, geçsinlər orada öz torpaqlarında nə istəyirlər onu etsinlər, yoxsa Paşinyan istədiyi nedir Qarabağda, sən də qorxundan qaçıb gizlənmisən, 10 nəfər tələbənin protestinə qorxdun, birini həbs etdin 15 sutka Rüstəmi, sonra
Fuat İsmailov'u hapsetmişsen Fumezi dediğine göre aslında o demeliydi Fu İlham. Çünkü bütün bu özbaşınalıkların başında duran İlham ve Mehriban özüdür. 1100 nəfər canlı yayımımızı izləyir. 1100 nəfər. Baxın, siz indi evlərinizdə oturmuşsunuz. Mən çöldə Amsterdam şəhərində xalqın arasındayam. Hollandiya xalqının. Və Hollandiya xalqına bu düşmən, Azərbaycanın düşmənləri, sülalənin kim olduğunu, nə etmək istədiyini çatdırmaq istəyirəm. Canlı yayımımızı çoxlu-çoxlu paylaşın. Sizdən artıq dərəcədə xahiş edirəm. İlham Əliyevin süni inqilab şəraiti yaratmasına imkan verməyin. Bu ona aparır. Bax, sizi uyarıyorum. Türklər demişkən sizi oyandırıram. Sizə deyirəm, hər kəsin qapısı döyüləcək. Anladınız mı? Bax, budur əsas məsələ. Taksilər öz yerində, polislər öz yerində, velosiped sürənlər öz yerində, analar öz uşaqlarını velosipedin burnunun üstündə, karobkanın içində gəzdirir. Mən də orada Heydər Əliyev, İlham Əliyev və Mehriban Əliyev xainlərinin portretini asmışam. Mənə heç kim mane ola bilməz. Mən azad insanam. Azad insanam. Həmişə azad olmuşam. Horovluda yaşayanda da azad olmuşam. Cəbrayılda da azad olmuşam. Heç vaxt nə pioner olmuşam. Nə kamsa Oktyabrət znakı olub məndə. Onu da ki 6 yaşım olub məktəbə gedəndə taxıblar bura, deyiblər ki bunu taxmaq lazımdır. Amma ağlım kəsəndə ki pionerə 3-cü sinifdə keçmək lazımdır. Pionerə keçməmişəm. Qaçmışam evə, onun üstündə Uçaskovu gəlib, nə bilim, atam, anam, nə bilim, nə demişəm, pioner olmayacam. Komsomol da o kimi, komunist də o kimi olmamışam. Mən nə komunist olmuşam, nə komsomolçu olmuşam. O qurumlar mənim ailəmdən 8 nəfəri aparıb Sibirdə öldürüblər. İkinci Dünya Müharibəsi adı altında mənim ailəmdən 4 nəfəri öldürüblər, 5 nəfəri. Yəni, bu saxtakarların, bu saxtakar komunistlərin qurduqları rejimə də, dövlətə də mən lənət oxumuşam ömrüm boyu. Necə ki, mənim babalarım edib. Bugün Azərbaycanda klassik bir mübarizə gedir. Mənim babalarım komunistlərə qarşı mübarizə aparıb. Heydər Əliyev, onun babaları, Heydər Əliyevin övladları komunistləri dəstəkləyiblər. Nərimanovları, çaqqal-çuqqalları dəstəkləyiblər. Və bugün Azərbaycanda eyni klassik mübarizə gedir. O komunistləri, o sosialistləri, o stalinizmi, komunizmi dəstəkləyənlər bugün yenə Azərbaycanı dağıdıb komunistlərin qucağına, Moskvanın, Kremlin qucağına atmaq istəyirlər. Və bunun hamısının başında İlham Əliyev, Mehriban Əliyev, Əli Paşayevlər sülaləsi durur və onların dəstəkçiləri dururlar. Rusun işğalındansa, Azərbaycanı Rusun qucağına, ya hər hansı bir hegemon dövlətin qucağına atmaqdansa, bizim onda ümumi ölkəmizin işğal altında olmaqdansa, bu şəraitdə biz mübarizə apararaq İlham Əliyev sülaləsinin, Heydər Əliyev sülaləsinin belini qırmalıyıq. Belini. 1-2 ildə gec olsa eybi yoxdur. Amma bugün artıq bu sülalənin rejimi tükənib, getmək üzrədir. Sadəcə bunların oyunlarını pozmaq lazımdır. Oyunlarını. Və bunu edəcək Azərbaycan xalqının patriot övladları. Şakir, valla mən səni əlavə edə bilmədim, qardaşım. Bax, fikir ver. Göndərmişəm sənə canlı yayım üçün çıxışı, amma sən gələ bilmirsən. Ha, deməli, mən sizi bugün Amsterdam şəhərindən bir daha salamlayıram. İnsanların xoşbəxt göründüyünə sevinirəm. Kaş ki, Azərbaycanlılar da belə xoşbəxt olaydı. Belə şeyləri mən çox çağırıb göstərəndə, hamı çəmədanın yığır, gəlir Avropaya, gəlsinlər. Amma Avropadan da orada o əzab içində, əziyyət içində, kasıblıq içində, qanunun işləmədiyi bir ölkədə qalan vətəndaşları da unudurlar. Mən deyirəm ki, gəlin öz ölkəmizdə, bizim ölkəmizin hər bir potensialı var bunun üçün. Gəlin biz öz ölkəmizdə, Azərbaycanımızda belə şəraiti yaradaq ki, bizim Azərbaycanın vətəndaşları kamplarda bir qarın çörək üçün Avropanın kamplarında zavallı bir həyat yaşamasın.
kişi kimi gelsinler burada, həkim kimi, mühendis kimi bacarsalar işləsinlər və desinlər mən Azərbaycanlıyam. Gəlmişəm burada işləməyə, burada istəyirəm. Hətta biz öz ölkəmizdə bax belə bir şəraiti buna bənzər, yaxşı da buna bənzər bir şərait yaratsaq, insan haqları, hüquqları olan, insan haqları olan, demokratiya olan, insanlara insan kimi baxılan, heyvanların belə haqqı olan ölkəni yarada bilsək, bənzər. Yarada bilsək, biz öz ölkəmizdə xoşbəxt olarıq. Nə bizim mühəndisimiz, nə bizim həkimimiz Avropada gəlib işləməz. Onlar istədiyi otpuskanı götürüb Avropanın və dünyanın hər hansı bir ölkəsində gedib bir ay, iki ay, lab, üç ay kef eləyib gələr yenə öz ölkəsində öz töhvəsini öz xalqına, öz xəstələrinə verər, öz şagirdlərinə, tələbələrinə verər, öz biznesini öz ölkəmizdə qurar və ölkəmizi dünyada bir alınaçıq ölkə kimi tanıdar. Bu Əli Paşayevlər sülaləsi Azərbaycanın başını ətrafındakı alçaq, bambılı, donqili diasporaçılarla, nə bilim, nazirlərlə, Elmar Məmmədyarov kimi erməni başlarla ölkəmizin başını yerə soxdu. Qarabağımızda ermənilər at oynadır. Bakımızda da ki, Məmmədyarovlar, nə bilim, Hacıbala Abı Talibovlar, nə bilim, Vasif Talibov kimi vampirlər, Kemaləddin Heydərov kimi adios klanlar, nə bilim, oligarxlar at oynadırlar. Bizim də azərbaycanlılar, 400 min azərbaycanlı green karta başvurub keçən il. Siz fikir verirsiniz 400 min nədir? Xahiş edirəm canlı yayımımızı durmadan paylaşın. Və bunu da deyəndə, deyirlər ki, sən oturmuşsan Avropada. Mən oturmuşam Avropada, mən amma unutmuram. Salamun əleyküm. Will you film it? Yeah, Where come you from? Iraq. Iraq. Wassalamu alaikum wa rahmatullah. Assalamu alaikum wa rahmatullah. Huh? Who was Saddam Hussein? Allah Allah slecht. Allah Allah slecht. Allah Allah. Deze nieuwe president, o Allah. Bak. New president. Bu der ki, bu der ki, hamısı pisti. Bu da der Saddam yaxşıydı. Warum denk ihr, dass Saddam was gut? Ik denk, ik ben zeker dat hij is. Nu Irak is niet meer. Irak is finished. En bij Saddam was Irak? Saddam is niet goed, wallah. Wallahi, voor hem misschien is niet goed. Wallah. Bakın, bakın, Azerbaycan'da sonra deyirsiniz ki, sonra deyirsiniz ki, Kaddafi beləydi. Bakın, Azerbaycan'da bugün yapçılar otursa, bir yapçı, bir dene de normal vətəndaş. Yapçılar normal değil, yapçılar heyvandılar. Ben size derim, heyvan sürüsüdür. Çünkü ancak öz... Bak iki nəfər otura yapçı deyəcək ki İlham yaxşıdır, Heydər yaxşıydı. Bak normal vətəndaş deyəcək ki yaxşı deyil. İndi bak bu qardaş deyir ki, bu qardaş deyir ki Saddam yaxşıydı. Bu da normal Iraqlı vətəndaşıdır deyir Saddam pisidir. Yaşasın, yaşasın Azərbaycan. Azərbaycan. İran nəyi Azərbaycan? Azərbaycanlı mısın? İran Azərbaycanlı. Azərbaycan Azərbaycan, İran İran. Sen şimali Azərbaycanlısın, cənubi Azərbaycanlı. Cənubi Azərbaycanlıdır. Bak kardeşim. Şimdi sen bana söyle kardeşim. Saddam Hüseyin. Was gut of schlecht? For some good, for some schlecht. Okay. Okay. Şah Pəhləvi was gut of schlecht? Vallahi gut. Ha? Khomeini was gut of schlecht? Ya warum Şah Pəhləvi was gut? Das alles was. Ja? Nicht mehr sind um Opange, nicht mehr sind dort Marke. Nein. Bei Şah Pəhləvi was gut? Nooit gedan, opgehang, nooit. In Khomeini Zeit sehr viel. Was in letzte Jahren von der Şah Pəhləvi Zeit was Sie 80.000 Gefangenen in der Gefangenen von Iran overall. Ich habe so viele Bücher, so viele Dokumentieren gesehen. Jij bent niet eerlijk. Jij bent niet. Ik geloof niet alle Dokumentieren. Nee. Maar als je nu met de Khomeini-hangers praat, ze zeggen Khomeini was goed. Dus ik kan me niet voorstellen hoe de mensen kunnen in de proportie zitten. Diktatuur is diktatuur. Khomeini is diktatuur, natuurlijk. Hoe lang was Şah Pəhləvi familie of aan de macht? 45. Was het goed? Ja, is goed. Ze konden nog 100 jaar blijven en alleen maar eten krijgen, discotheek, vodka. En dat is prima. Maar waar is de rechtvaardigheid? Waar is de democratie? Waar is de vrijheid?
van mening. En nu, als nu jij wilde dit. Nu denk nee, je... wat maakt men nu? Jij zegt over Khomeini. Nee, nee, ik bedoel, ik praat nu over democratie en rechtvaardigheid. Maar als één familie 50 jaar aan de macht is, er is geen democratie. Er is geen waarheid, er is geen human rights. Jij land, wilt president worden, jij mag niet omdat in deze de landen, in familie. In deze landen allemaal de dictator. Oké. Bizim diskusyamız uzun çekebilir. Azerbaycanlılar bizi izleyirler bu dakika. Ben çalıştım neyse anladım. Yakin ben kosmostan gelmişim. Başka planetten gelmişim. Adam deyir ki Şah Pehlevi ailesi istiyorsan 100 yıl kalsın. Arağımız vardı. Ne bileyim ne. İndi de Khomeini deyir daha pisti. Çünkü Khomeini vodka içmeye koymur. Neyse daha ne ben anlamıram. İnsanlar demokratiyanı, azatlığı neyle ölçürler, hansı tereziyle ölçürler ben onu bilmirəm. Ona göre de üzürlü sayım. Benim fikrimde demokratiya insanlar seçmeyi bacarmalıdır, insanlar istediğini seçmeyi bacarmalıdır, demokratiyanın ne olduğunu anlamalıdır, insan haklarının ne olduğunu anlamalıdır. Bu kadar yani. Canlı yayında çok kaldık. Şakir üzürlü say. Seni koşabilmedim. Bak bir daha. Çıxıram Şakirzadeye davet göndermişim ama çıkabilmirsen. 800 nefer bizi izleyir. İranlı ve Iraklı kardeşlerimizle sohbetimiz alınmadı. Çünkü ben tamam bir düşüncede, ben tamam bir başka mübarizenin peşindeyim. İnsanlar demek ele Azerbaycan'daki kimi karnım tok olsun. Ne bileyim, evimin içinde oturum, yemek meselesidir da demek. Demek benim kimi ideallar, ideolojiye, Mehmet Emin Resulzade kimi ideologiyalar, yani insanlar onu anlamırlar da. Azatlığın esil mənada ne olduğunu ben halkımıza çatdırmak istiyorum. Ve halkımız da durmadan deyir ki, 190 manat, 190 manat, ne danışırsan? Eti, etin kıymeti, çöre üstünde kırgın, kırgın. Neyse, öpürüm bağrıma basıram sizi. 800 nefer izleyir bizi, 800'ünüzde canlı yayımımızı paylaşın. İlham Əliyevin süni inqilab imitasiyasından uzaq durun, karşısını almağa çalışın. Biz əsil inqilabı edib bunları tarixin zibilliyinə atmalıyıq. Canlı yayımımızı paylaşın. Çok sağ olun. Öpürüm bağrıma basıram. Gələn canlı yayımımız için sürpriz hazırlayıram. Bunu bilin. Canlı yayımı paylaşmayı unutmayın ha. Her yerde paylaşın.